Qazlarda elektrik cərəyanı. Birinci sual. Plazma nəyə deyilir? Bilməliyik ki, plazma qismən və tamamilə ionlaşmış qaza deyilir. Plazma alçaq və yüksək temperatur olmaqla iki növə ayrılır. İkinci sual. Qaz boşalması nəyə deyilir? Qeyd edilir ki, qazdan cəryanın keçməsi prosesinə qaz boşalması deyilir. Qaz boşalması da müstəqil və qeyri-müstəqil olmaqla iki növə ayrılır. Müstəqil, yəni xarici təsirlər olmadan baş verən qaz boşalmasıdır. Qeyri-müstəqil isə xarici təsirlər hesabına yaranan qaz boşalmasıdır. Üçüncü sual. Qaz boşalmasının voltamper xarakteristikası verilmişdir. Qeyri-müstəqil boşalmanın baş verdiyi gərginliyin ən böyük qiymətini təyin edin. Bu zaman qeyd edilir ki, qeyri-müstəqil qaz boşalması verilən qrafikdə 0-dan 200-ə qədər olan hissə qeyri-müstəqil qaz boşalmasına uyğun olan hissədir. Ona görə də ən maksimal qiyməti 200 volt götürüləcəkdir. Dördüncü sualda isə qaz boşalmasının voltamper xarakteristikası verilmişdir. Müstəqil boşalmanın baş verdiyi gərginliyin ən kiçik qiymətini təyin edin. Müstəqil boşalma burada 200-dən 250-yə doğru baş verəcəkdir. Yəni, ən kiçik qiymət olaraq 200 götürmüş olarıq. Beşinci suala baxırıq. Beşinci sualda bizə verib ki, aşağıdakı cisimlərin hansında maddə plazma halındadır? İşıqlanan reklam borusunda maddə plazma halında olacaqdır. Plazma halına həmçinin misal olaraq günəş, ay, ulduzları da göstərmək olar. Növbəti sualımız 6-cı sualda qazlarda elektrik yük daşıyıcıları hansı zərrəciklərdir? Qazlarda elektrik yük daşıyıcıları elektronlar müsbət və mənfi yüklü ionlardır. Deməli, hər üçü düzgün cavab olaraq götürüləcəkdir. 7-ci sualda isə hansı təbiət hadisəsi zamanı qaz boşalması baş verir? Yadda saxlayıq, qaz boşalması ildırımın çaxması zamanı baş verir və bu qığılcım müstəqil qaz boşalması növü olan qığılcım boşalmaya aid olan bir növdür. 8-də hansı təbiət hadisəsi zamanı qaz boşalması baş verir? Təbiət hadisəsi deyildiyinə şimal parıltısının yaranması, burada işıqlanma olduğundan nəzərə alırıq. 9-cu suala baxırıq. 9-cu sualda qeyd olunub ki, elektronun keçdiyi sürətləndirici sahədə potensiallar fərqi ən azı nə qədər olmalıdır ki, elektron kripton atomunu ionlaşdıra bilsin. Bildiyimiz kimi, W bərabərdir, qeyd edir düsturumuzu, ionlaşma enerjimiz olan W bərabərdir, Y fi-yə. Və biz buradan fi-ni təyin etsək, bu zaman deyərik ki, W bölünsün, Y ilə ifadə olunacaq. W-müz verilib 2,24. Vur 10 üstü mənfi 18, bölünsün, y-miz isə 1,6 vurulsun, 10 üstü mənfi 19-dur. Bu zaman bizim düzgün cavabımız olacaq 14 volt. Daha sonra 11-ci sualda da eyni qaydada sadəcə buradan elektrik sahəsinin intensivliyi soruşulur. Elektrik sahəsinin, yəni deyilir, hansı intensivliyin hansı minimal qiymətində? W bərabərdir. Y, Y, L düsturuna qeyd edirəm. W bərabərdir. Y, Y, L düsturuna istifadə edib intensivliyi təyin etsək, Y bərabərdir. W bölünsün. Y, L ifadəsini alalıq. Və burada qiymətlərimizi nəzərə alsaq, yəni W-müz verilib 1,6 vur 10 üstü mənfi 18. Digər ifadələrimiz də 1,6 vurulsun 10 üstü mənfi 19. Həmçinin 10 mikrometr verilibdir. Mikro 10 üstü mənfi 6-dır. 10 üstü mənfi 6-ya vuranda 10 üstü mənfi 5 verir. Buradan da ixtisarlarımızı 1,6-larımız gedir və yekun olaraq cavabımız alınacaq. Qeyd edirik ki, 10 üstü 6 volt bölünsün metrə. 12-ci suala baxırıq. 12-ci sualda isə bizdə qazlarda vahid zamanda yaranan elektron ion cütlərinin sayı 1,4 dəfə artarsa, say deyilirsə, M bərabərdir. Belə qeyd edək. Deməli, M bərabərdir, 1,4 dəfə artırsa cərəyan şiddəti soruşulur ki, cərəyan şiddəti I bərabərdir. Q böl T düsturuna görə Q-nün yerinə N-Y böl T-yi yazırıq və buradan I ilə N-in düz mütənasib asılı olduğunu qeyd edərik. Deməli, 1,4 dəfə artmış olar. 13-cü sualda isə bizə verilib ki, elektronun keçdiyi sürətləndirici sahədə potensiallar fərqi ən azı nə qədər olmalıdır ki, potensiallar fərqi fi-ni soruşur. Bundan əvvəlki məsələmizdə biz qeyd eləmişdik. Deyirik ki, W bərabərdir Y fi düsturuna görə verilirimizi yazsaq, yəni W bərabərdir Y vurulsun fi ifadəsinə görə və biz buradan potensiallar fərqin fi-ni tapırıq. Fi bərabərdir, W-müz bizə verilib 2,4 vur 10 üstü mənfi 18 və həmçinin qeyd edirik ki,
Y'miz bir onda 6 vurulsun. 10 üstü menfi 19'dur. Buradan cevabımız kalacak 15 D variantı. Növbəti sualımız. Qeyd edirik, 14-cü suala baxırıq. 14-cü sualda isə bizə verilib, qaz atomunun iyonlaşma enerjisinin elektron sərbəst uçuş yolunun uzunluğundan asılı qrafiki hansıdır? Qeyd edərik ki, iyonlaşma enerjisi uzunluqdan asılı deyil. Düzgün cavabımız olacaq A variantı. W iyonlaşma bərabərdir. Elemental yük vurulsun, intensivi vurulsun el uzunluğuna görə. Həmçinin sürətdən də asılı deyil. 15-ci sualda da deyirik, asılı deyil. A variantı düzgün cavabımız olacaqdır. 16-cı suala baxırıq. 16-cı sualda açar sözlərdən hansı ardıcılıqla istifadə etmək mətni tamamlamaq olar. Verilib bizə elektrik sahəsində yüklü hissəciklərin nizamlı hərəkətinə elektrik cəryanı deyilir. Metallarda elektrik cəryanı elektronların hesabına, elektrolitlərdə isə müsbət mənfi ionların hesabına, vakum diodunda isə qeyd edirik ki, vakum diodunda da həmçinin elektronların hesabına yaranır. Qazlarda isə həm elektron, həm də müsbət mənfi ionların hesabına yaranır. Yarım keçiricilərdə elektron və deşilərin və ardıcılığı qeyd etsək, burada düzgün cavabımız olacaq C variantı. 17-ci suala baxırıq. 17-ci sualda isə bizə verilib ki, deməli, açar sözlərdən yenə istifadə etməklə mətni tamamlamalıyıq. Yenə eyni qaydada məsələmizi qeyd edirik. Qazlarda, bizə verilib qazlarda, deyərik ki, qeyri-müstəqil qaz boşalma iyonlaşdırıcının təsiri, yəni xarici təsirlər hesabına yaranır. Birinci olar 3, daha sonra qeyd edirik 3 və müstəqil qaz boşalması iyonlaşdırıcının təsiri kəsildikdən sonra da davam edən qaz boşalmasıdır. 1. Qaz boşalması borusunda katodun temperaturu artanda termoelektron emissiyası hadisəsi baş verir. 2, 3, 1, 2. Digər hissələrdə isə deməli verib taz boşalması böyük elektrik gücünə malik tüzlü metallar ətrafında yaranır. Olacaq 5 və həmçinin 4. Alovsuz boşalma qalıb ki, onu da axırda alovsuz boşalma aşağı təzyiqlərdə elektrodlar arasında gərginlik nisbətən kiçik olduqda baş verən qaz boşalmasıdır. Növbəti sualımız burada bizə verilib 18-ci suala baxırıq. 18-ci sualda isə Euler-Venn diaqramı verilmişdir və ümumi olaraq oxuyuruq. Cəryanın keçməsi elektrodda maddə ayrılması ilə nəticələnir deyirsə, bu elektrolitlərə aid olan xüsusiyyət. Elektrik keçirici elektronların iştirak, elektronlar iştirak edir. Qeyd edərik ki, elektronlar iştirak edir deyirsə, qazlara aid olan xüsusiyyətdir bu. Elektrik keçicə ionlar iştirak edir hər ikisində olan xüsusiyyətdir. Müstəqil qaz boşalma hadisəsi baş verir, zərbə ilə ionlaşma bu isə hər ikisi 4-5 qazlara aid olan xüsusiyyətimiz olacaqdır. Onda düzgün cavabımız alınır. Y variantı.